Netflix streaming xidməti Kraliçə 2. Elizabetin həyatından bəhs edən məşhur Taç serialının 6-cı mövsümündən ilk kadrları yayımlayıb. Şəhzadə William və Kate Middleton'ın təsvir edildiyi görüntülər platformanın sosial şəbəkələrində yayılıb. Təsvirdə gələcək Cambridge Hersoğu və Hersoginyasını universitet illərində görmək olar. Cütlüyü teatr aktyorları kinoda ilk dəfə çəkilən Ed McVeigh və Meg Bellamy oynayır. Xatırladaq ki, tarixi dram janrında çəkilən Taç serialının 5-ci mövsümü 2022-ci ilin noyabrında Netflix'te yayımlanıb. 6-cı mövsüm isə 2023-cü ildə ekranlara çıxacaq.